Abbas Solmaz Həsən qızı 53-cü ildə Bakı şəhərində anadan olmuşum. Mənim problemim belədir. Möhtərəm prezident, sizə müraciət edirəm. Mehriban xanım, Leyla xanım, müraciət edirəm. Mənim bu ruhu anlaqsız, fəaliyyətsiz balama köməklik göstərəsiz. Mənim bütün sənədlərim əlimdə. Deməli, bu evin qulçusu. Buyurun. Dəfələrlə mən çıxmışam, YouTube-larda, Facebook-larda göstərmişəm bunu. Yenə də sizə təqdim edirəm. Yəni, evimin texnicinin pasportu. Oğlumun anlaqsız və fəaliyyətsiz olduğuna görə məhkəmə qərarı 97-ni, anadan gəlmə birinci qrup, anlaqsız ruhu və fəaliyyətsiz xəstədir. 78-ci ildən olan, buyurun, bu mənim oğlum. Hal-hazırda onun qayımlıyam. Əvvəl onun qayımı dövlət olub. Ömrü özdə bu uşaq xəstədir, fəaliyyətsizdir. Özdə burada mən hətta arxivin sənədini də götürmüşəm. Deməli, orada alqı-satqı da yoxdur. Yəni, mən İzrail doğanda, balam ruhu xəstəxanada, kirayənişinim Hüseynov Cabir Mirzəoğlu mənim evimi öz başına, yəni ki, alqı-satqıya gedib. Özü üçün adam aparıb. Qızının xətti tanınıb, 178-32 açılıb, 320. Hamı biliblər ki, kimdir müqəssir. İstintaq gedib 8 dəfə açıb bağlayıblar. Saxta əvvəl evi qaytarmışam, 10 ay evimdə oturmuşam, savunçu məhkəməsindən. Sonra da mənim evimi əlimdən alıblar. 10 aydan sonra apellyasiya hakimi Lətif Nəbiyev, Qəhrəman Allahverdiyev, yanında oturmuşdu o vaxt İmam Nağıyevlə sağ soldaşı. Biri dur deməyib ona. Sonra yenə də mən Tatiana Goldmanlar, Nigar Əsilbəyevalar, kürəkənimi qoydum, qayyum dedim, bəlkə də mənə aman vermirdilər bu Ceyhun Şirinov, savunçu prokuroru. Çünki hər işlərin başında duran odur. Deməli, qoymurdu ki, mən qayyum olam. Çünki qayyumluğum yox idi. Məcbur qarşısına qaldım, kürəkənimi, qızımın yoldaşını qayyum elədim. O da qorxusuna yazıb qaçdı, aman vermədilər, həkim idi. Burada heç aman vermədilər işləsin. Ki, getdilər, gəldilər, qoymadılar. İndi siz mənə deyin, ay prezident, cənab prezident, bax, bu uşağın atası rəhmətə gedib. Bu uşaq 12-13 ildir küçələrdə də, baxın, qəbristanlıqda 10 ay qalmış o. Nə, bax, xahiş edirəm, bir dənə çəkin o uşağı görün. Bax, özü də atasından bunun qalıb. Ona heç nə həyatda qalmayıb. Bircə dənə ev qalıb, 5 otaqlı, 2 dolu evimiz gedib. Bütün mallarımızla. Onu da əlinə alırlar. Baxın, bax, faktımız da var. Faktımız da var ki, biz qəbristanlıqda qalmışıq. Faktımız da var ki, mənim balama işgəncə veriblər. Müstəntiqin əlinə Kəmranın əli ilə Kərimovun, müstəntiq, savunçu müstəntiqin. Yəni ki, uşağı aradan götürmək üçün. Hal-hazırda, möhtərəm prezident, ay Mehriban xanım, görün, bu uşağa, fəaliyyətsiz oğluma, fəaliyyətsiz yazmırlar, əlil yazılır. Əlil kör ola bilər, çil ola bilər, ağlı yerində ola. Bu uşağın ağlı yerində de, Emin, sən neçə yaşın var? Ay. 15 yaşın var, ay sağ olun. Görün, bu uşağa, elə şey olar. İndi bu uşağa yeni açılmış halda verirəm ki, mən məhkəmə yeni ki, qayıtsın evdə, o, deməli 12 ildir müraciət edirəm. Yeni açılmış hala ləğv olunsa saxta qərarlar. Yeni açılmış hala verirlər. Deməli evinə məktub yazırlar. Bu nə qədər düzgündür? Fəaliyyətsiz oğluma məktub yazırlar. Mən onun hal-hazırda qayımı olduğu halda. Hətta icra başçısı da Adil müəllim də Allah canı sağ eləsin. Sizin də. O da verdi məhkəməyə. O da ala bilmədi evi. Yəni burada böyük bir rüşvət məsələsi var. Rüşvət alıblar bunlar. Rüşvətsiz belə şey olar mı? Mənim evim satılmadan mən zorla əlimdən alıblar bütün məhkəmələr saxta qərarları ilə. Dəfələrlə indi Vaqif təzədən verdim qayyumluğumla Vaqifə Sabunçu məhkəməsinə. Sonra yenə də verdi İmran Şirinov təzədən orada yenə də Namiq Cəfərov vermirlər. Yeni açılmış halda da işimiz var hal-hazırda Ali Məhkəmədə. O burası da işimiz var. Növbəti iş nə vaxtı? Növbəti işimizin təyin olunmayıb. Deməli, kim mənə saxta qərar verir? Deməli, qəhrəman Allah verir. Yenə də mənim işim ona verir, gedib etirazımı yazmışam. Görün, bunlar nə qədər öz başlanalı gedir. Ramiz müəllimin qabında məni bıraxmırlar. Hətta mərdəki ki, Ramiz müəllimin bundan xəbəri yoxdur. Onlar nə istəyirlər, hakimlər edirlər. Çünki maddi maraqlıdırlar. Onlar aman verin də, Tatianalar, Bordmanlar. Aman vermirlər, sonra Nigar Əsibar ki, mən evim qaytarılar. Ay, cana prezident, canım gözüm. Belə olmaz, bu boyda həyasızlıq var elirlər də. Xahiş edin sizə bunları usturun yerinə, bizim evimizi qaytarın. Görün, Rima Ağayeva yazırlar, yox, yox, yeni açılmış hala çıxarın da, saxta qərarlar, ləğv eləmirlər. Bütün sənətlərin mənimdə dedim, məlim, uşağımın hətlə ruhu xəstə olmağı, xəstəxanada yatdığı, bizi praktikadan da, bizi qeydiyyatdan da hər yerdən çıxartdılar, qoydular bizi küçələrdə. İndi bax 3 ayda mən evimə gələ bilmirəm. İndi harada yaşayırsınız? İndi kiraya qaldım 250 manat. İndi xəzəyə məni verir məhkəməyə ki 3 ayda onun pulunu verə bilmirəm. Ailəmdən pul yazdı, onlar da atqaz verdilər mənə İzraildə. Git ay sən ya gəlirsən bu tərəfə, biz nümayişlər edirik, qalxırıq Azərbaycana qarşı. Ay prezidentim, görün, yağlı qızıyam. Atam Naxçıvanı. Ya da ki deyirlər ki, öl orada qal Azərbaycanlılarla, qal küçələrdə getiminlə.
Atasız yetimlə. Ha, belə olmaz. Atam da görün, Sovet İttihadı, polkovnik adamın. Onun da torpağını satıb var, ay, möhtərəm prezident. Onun da rəhmətli mərhum atımız verdiyi torpağı da hədiyyə elədiyi, onun sücətlərinə görə onu da satıblar. Görün, mən vərəsəli olduğum halda 12 torpağı, 2 otağı da satıblar. Hətta deməli Azər Hüseyni Ali Məhkəmən hakim məni öləm vəfat etmiş yazmış 99-cu qərarı. Bu yaxınlarda dəyişdi o qərarı. Baxın, mən olduğum halda mənə yox deyil əmlak. Əmlak məni salıb məhkəmələrə. Bu da ikinci işim, mənim torpaq məsələm. Deməli, mən qaldığımda mənə atqaz verirlər. Görün, möhtərəm hakim, mənə atqaz verirlər, məni yaxına buraxmırlar, satıb 3000 manatı torpağımızı Vişnyovkada. Özəlləşdirilməmiş, özəlləşdirilməmiş torpağı atamın. Ki, mən verəsəyəm. Mən verəsəyəm, mən qalmış kənarda qadınlar deməli, qadın aldadır kişinin. Hətta müqavilənin arxasında qardaşımın, bacımın da adı var. Ki, onlar indi İsrail vətəndaşlardırlar. Orada olduğu halda mən torpağı da ala bilmirəm. Bir dəfə mən imtina eləmişəm vətəndaşlıqdan. Deməli, ona cənab Ramiz Mehdiyev yazdı ki, məsələsini həll edin, alınmadı. Konstitusiya Məhkəməsi bizim böyüyü, Fərhad müəllim də yazdı məktub ki, evini qaytarın, orada da alınmadı. Deməli, Fikret müəllim Məmmədov da dedi, qaytarın, alınmadı. Ramiz Subov da hətta dedi ki, bunun üçün küçədə qalıb. Yəni, bizim icra hakimiyyətimiz, hər kəs eləyirəm, alama. İndi mən də görün, mən qalmışam çarəsiz, mən qaçqın kimi gedirəm. Problem yoxdur. Mənim evladımı samolyota qoymurlar ki, ruhu xəstədir, anlaqsızdır. Baxın, yaxud ki, mən onun qayımıyam. Yəni, xarici pasportumuz da var. Amma biz çıxa bilmirik, biz qalmışıq belə. İndi biz neynəməliyik? Ermənistana mı keçək? Bəs neynəməliyik? Haradan keçək biz? Heç bir dövlətdə keçə bilmirik. Ki, bax, biz indi qalmışıq çarəsiz. Burada mənim anamın da hətta, yaxud da anamın da. Nigahı o var, onun da torpağı satılır. Bax torpağı, atamın rəhmətlidən qalan, mənə verirlər. Onu da satılıb. Deməli, evim də gedib əmrə 5 otaqlı, 2 dolu. Və mən niyə qalmalıyam bu Azərbaycanda? Siz mənim suallara cavab verin. Nə vaxta kimi 13-cü ildir mən Azərbaycan qalım, Mehriban xanım. Siz də anasınız. Sən də anasan. Görürsən ki, bax, itə, pişiyə yerlər verir sizdə. Mənim evladımın nə olar evinə qaytarasınız? Bir ali məhkəmədədir bu dəqiqə, bax, torpaq məsələmdir, ev məsələmdir. Hamısı məsələm ali məhkəmədədir, amma xayiş eləm sizdən. Ora göstərişi verirsin Ramiz müəllimə. Həm məni qabıl eləsin də, dəfələrlə yazılan bir dəfələrlə qabıl eləmir. Həm də bizim məsələmizi həll edin, evimizi qaytarın, xayiş eləm sizdən. Artıq dərəcədə. Çünki çıxış yolum yoxdur, çıxış yolumuz ölməkdir. Yəni ki, yenə də qəbristanlıqlarda qalmayacağım mən. Mən bilirəm necə, çünki mən uşaq bezmişəm. Pulum yox, param yox, təqaüdçü adamam. Mən 66 yaşım var, işləmirəm. Uşağın da 41 yaşı oldu 20-sində. Mən hara getməliyəm, atasız yetimin. Bir dənə ev qalıb atasından 10 dərindən almışsın. Bir dənə atamdan torpaq qalıb 10 dərindən alıblar. Zəlfirə Sədrəddin qızı Quliyeva veriblər. Bir iş yollar. Əmlak bu vəziyyətdə. Bu məhkəmə hakimlər belə çalıblar bizi məhkəmələrin halına. Maddəni də açmır, Zakir Qaralıb, açmır. Maşınlıqlıq edir, 8 davacıq bağladı ki, yalandan dedik ki, qərarlar vardır, saxta qərarlar sistem gətirir. Saxta qərarlar da yeni açılmışalar verir, ləğv eləmirlər. Dəfələrlə mən vəkil tuturam, ailəm bezib, 400-500 manat vəkillərə pul verirəm, öz puluma, vəsaitimə, bunlar qaytarırlar, mən ziyana düşürəm. Nə qədər qısır kopyalar, nə qədər yol pulları olar. Ailəm bezib də, bezib deyil, çıx, gəl, başlayaq mitinglərə müharibə eləyək. Azərbaycana görə bizim xalqın niyə belə qalıqdırırlar? Mən öz xalqıma müraciət edirəm. Ey yahudu xalqım, qalxın ayağa, mənə zülüm verirlər Azərbaycanda. Mən pis gündəyəm xəstə balamdan, hər şeyimizi əlimizdən alıblar qalmış ölkələrdə. Mən nə vaxt deyim, bizim ölümümüzü gözlülər, xayiş edirəm, bu məsələni əll edin ki, bu məsələ qalxmasın. Bu pis olar, valla mən də gedərəm, bilərəm nə yerəm, bu şantaj deyil, bu sizi qorxutmaq deyil. Amma mən sizə inandığıma görə bunları sizə deyirəm. Dəfələrlə baxın mənim YouTube-larıma, xayiş edəm sizdən. Baxın, hər yerdə varam, Abbasın Suğumay Həsən qızı. Telefon nömrəmi də verəm sizə, 050-351-86-88. Xayiş edəm mən, mən uşaq bezmişəm deyə, axırıncı variantımdır. Fəsəl, çox sol, təşəkkür edəm sizə.